Bunun sizə mən göy rəngi ilə parlament tonlarında olan təqdim etdim. O artıq storydə paylaşılmağı ilə satılmağı oldu, maşallah olsun. İndi isə sizə təqdim edirəm korичневый rəngini və qara rəngi də var qeyd edim sizə. Korичневый tonlarında bax belə qəhvə tonlarında olan rəngi bizim gənclik filialımızdadır. Özəlliyi nədir xanımlar? Astarlı bir yubkası var, çox qəşəng. Ətək hissəsində yaxada olan muncuqlardan var. Kofta özü təklikdə də geyinə bilər. Baxın belə boşdur, mədəni bildirməyən. Yubkanın belində də ayarlanması var. Çox gözəl bir materialdadır. Çünki xanımlar bunu hələ storydə görüb artıq aldılar. Gəldilər mağazamıza, giydilər Həzrət Aslanov filialında. O bitdi. Bax bu rəngi var, bir də var gözəl bir qaralı ağlı rəngi. Yəni yubkası ağdır, muncuqlar qara, kofta ağlı qaralı. Əldə etmək üçün bu rəngi gəlirsiniz bizim gənclik filialımıza. 42-48 bədən aralığında əldə etməyə tələsin. Avantajlı bir dəstə yubkasını ayrılıqda istifadə edə bilərsiniz, koftasını ayrılıqda və ikilidə də gözəl bir elegant bir xanım sizlər kimi istəyir ki, içini doldursun, belə gözəl otursun, əyninə geyinsin. Öpürəm sizləri, gözləyirik sizi filiallarımızda. Tələsin.